Sabahınız xeyir olsun. Bugün sizə çox sadə, ancaq çox keyfiyyətli bir maska təqdim edəcəm. Demək, bunun üçün bizə lazımdır kartof və süd. Bir orta ölçüdə kartof, yarım stəkan süd. Bu maska ilə inanın ki, bir çox problemi həll etmiş olacaqsınız. Həm əllərinizə qulluq etmiş olacaqsınız bu soyuq qış aylarında, həm üzünüzə, həm gözaltı qaralara, həm gözün altındakı şişlərə, həm gözdəki ağrılara çox xeyirli bir maska təqdim edəcəm sizə. Demək, bunun üçün bizə lazımdır bir orta ölçüdə kartof, gördüyünüz kimi süzgəcdən keçirilir və bunun üzərinə yarım stəkan süd əlavə edilir. Ancaq bunu əlavə edib qarışdırdıqdan sonra biz bunu bişirməliyik. Yəni əlinizə uyğun ev şəraitində özünüzə əlinizə uyğun bir qab götürürsüz. Tava da ola bilər, hansısa bir kiçik qazan da ola bilər. Yalnız onu da deyim sizə, süddə kartof bişdikcə tavaya bişirdiyiniz qaba yapışma ehtimalı çoxdur. Yəni yapışacaqdır, yapışdıracaq süd kartofu tavanıza. Yəni bir 5 dəqiqə qaynadırsınız və sonra götürürsüz bu maskanı isti halda əllərinizə, üzünüzə, gözünüzə, gözünüzün üst qapaqlarına, yəni uzanılı şəkildə gözünüzü yumursunuz, gözünüzün üst qapağına bu maskanı qoyursunuz, üzünüzün hər tərəfinə. Üzünüzə istifadə etdikdən sonra yenə də isti halda əllərinizə bu maskanı qalın təbəqə şəklində sürtürsüz və əlinizə nazik əlcəklər, yəqin ki, çoxunuz bilirsiniz, bilməyənlər də varsa, yəni mən deyim, bütün apteklərdə çoxdur, 15 qəpikdir, səhv etmirəmsə, yəni mən alanda çox alıram. Mən demək, ikisini 15 qəpiyə alıram, yəni belə bunu da deyim sizə. Alanda çox alıram, yəni mənə ikisi 15 qəpiyə başa gəlir. Siz də bunu rahatlıqla alıb həmin əlcəklərdən əllərinizə bu qışda qulluq edə bilərsiniz. Yenə də deyirəm, bu kartof, bişmiş kartof çiğ halda düzdür, təsiri var. Qarışdırıb kartofu qatıqla da qarışdırıb qoya bilərsiniz gözlərinizə, üzünüzə. Yəni bu da çox xeyirlidir, amma bu bişmiş halda tamam başqadır. Bilmirəm, məlumatı olan var, belə bir maskanı görən varmı, yoxmu? Ancaq mən bunu uzun illərdir yoxlamışam, xeyrini də görmüşəm. Gözün ağrısını necə çəkir, onu da görəcəksiniz. Yenə də deyirəm, bu maskanı qaynar yox, isti halda üzünüzə, gözünüzə, əllərinizə istifadə edirsiniz. Yarım saat, 15 dəqiqə, yəni soyuyanda özünüz hiss edəcəksiniz. Soyuduqdan sonra götürürsünüz maskanı, yenə də ilıq su ilə yuyursunuz. Mən bunu indi bişirib sizə göstərəcəm, bişmiş halında. Yəni siz də bu şəkildə maskanı istifadə edərsiniz. Gördüyünüz kimi mən maskanı bişirdim, artıq hazırdır. Buğu da çıxır. Yəni istidir, hələm qaynardır. Biraz soyuduqdan sonra ilıq halda mən bunu üzümə, gözlərimə istifadə edəcəm. Bu əllərimə də sürtmək üçün biraz azdır. Yəni bunu artıra da bilərəm və yaxud da istəsəniz bunu üzünüzə, əlinizə istifadə etdikdən sonra təkrar qızdıraraq əllərinizə də istifadə edə bilərsiniz. Yəni üzünüzə, gözlərinizə istifadə etdikdən sonra yenidən bunu biraz isidib əllərinizə də istifadə edə bilərsiniz. Ya ancaq sizə onu da deyim, çox zəif xodda bişirirsiniz ki, yəni kartof südün içində bişsin, yumşalsın və maskamız hazırdır.